Salam. Mən Dinkelli və Pixarda hekayə rəssamıyam. Köhnə bir deyim var. Bir şəkil min sözə dəyər. Bu doğrudur. Sadə vizual işarələrdən istifadə edərək hər cür gözəl ideyalara və müxtəlif emosiyalara çatdıra bilərsiniz. Buna görə də tək bir görüntü bütün hekayəni izah edə bilər. Gəlin bu səhnəni Pixarda yaratdığımız film lentləri kimi sadə bir şəkildə rəsm elək. Diqqət edəcəyiniz ilk şey odur ki, çərçivədəki şey nə qədər böyükdürsə, bir o qədər vacibdir. Aydındır ki, bu çərçivədə ən vacib şey mənəm. Bir personajı kiçik göründüyü böyük bir məkana yerləşdirmək, onların nə qədər həssas olduqlarını və ya dünyanın nə qədər böyük olduğunu bildirməyin bir yoludur. Aşağı bucaq məni əmr edən və ya hədəleyici kimi göstərə bilər. İndi biraz balanssız görünürəm. Ekranda gördüyünüz hər şey seçimidir. Bunların hamısı sizə hekayələr danışmağa kömək edə bilər. Bu, Rototüddan bir səhnədir. Tək bu görüntü Forma və çərçivənin hekayə üçün nə qədər vacib olduğunu aydın şəkildə göstərir. Bunu çəkərəsəm, kadrdə olan hər şey, o cümlədən çərçivəni seçib Reymiə baxın. O balaca siçovuldur. Amma bu kadrdadır və bu perspektivdən o aşpazlarla eyni ölçüdədir. Görün bu panellərlə mətbəxinin tavanı necə hiss olunur. Bu üfüqi və şaquli xətlər onu aşpaz olmaq xəyallarından tamamilə uzaqlaşdırır. Amma Remy aşpazlarla bərabər görünür. Bu da mühüm hekayə nöqtəsidir. Formada bizə hekayələr danışmağa kömək edir. Canavarlar Universitetindən bu 3 əsas personajı götürün. Mike, Sully və Hans Crabble. Dizaynını hazırlayan rəssam onlara xarakterlərini güzdəndirən və əks etrə formalar nümayiş etdirir. Mike formucu topdur. O təhdid edici və ya qorxuducu deyil. Sule böyük bir düz buzağılıqdır. O güzlüdür və onu hərəkət etmək çətindir. Onun qorxuducu ola biləcəyinə inanırsınız. Hart's Kruble üç buzaqlardan təşkil olunub. O kəskin və hədələyicidir. Bu ona filmdə qorxuducu olmağa kömək edir. Vizual hekayəçi kimi izləyicilərinizə hər cür yol göstərmək şansınız var. Rəng gözü istiqamətləndirilə bilər. Dəyər Və ya bir şeyin nə qədər qaranlıq və ya açıq olması onu görüntüdəki hər şeydən fərqləndirə bilər. Filmlərdə ölçü və kadrdakı mövqe də əhəmiyyətlidir. Onlar bir personaj və ya bir an haqqında hisslərimizə təsir göstərirlər. İnanılmazlar skriptində bu səhnə sadəcə iki nəfərlik mübahisəsi idi, lakin hekayə rəssamı Helenin dartılma qabiliyyətindən istifadə etdi və Helen dartılaraq Bobdan daha böyük olaraq güclü ona çevrildi. Amma adətən rəssam kadrdə personajı daha yaxın və böyük edir. Stanford Universiteti üçün çəkdiyim bu film lentində Mike-ı ön plana, kamera yaxın qoymaqla kadrdan necə üstünlük təşkil etdiyini görə bilərsiniz. Mike qorxaraq özünə gəlir. Mən onu kadrdə ən böyük personaj etdim, çünki o bu anda ən güclü obrazdır, Sullidən güclüdür. Biz yalnız vizual dildən istifadə edərək çox şeyləri danışa bilərik. Növbəti dərslərdə siz bu ideyaları araşdıracaq və onlardan öz hekayələrinizi izah etmək üçün istifadə edəcəksiniz.